təlimləri keçir. Mənə deyir ki, gəl kursumuzu al. 1-2 ay sonra artıq başlayasan gündən 100 dollardan, 150 dollardan qazanmağa. Bax. Güya ki, aya 3000 dollar qazanma. Nə qədər deyirəm sərmayə ilə? Deyir ki, 1000 dollarla. Qardaş, aya 3000 dollar bu 30% conversation rate deməkdir. Yəni 30% 10.000'in 30% geri dönüşümü deməkdir. Ki 30% xeyir, hələm heç nədə yoxdur. 10.000'li satıp 30%'ini oradan qazanmaq üçün sənin 30.000 dollar abarotda olmalıdır. Yəni 10.000 dollar ambarında, 10.000 dollar yolda gələn malın, 10.000 dollarsa istehsalda ki bu çarx dönsün. Ne oldu? 30.000 dollara qarşılıq 3.000 dollar en yaxşı halda qazana bilərsən. 1000 dollarla sən ayda 3000 qazanarsan, 2 ay sonra başlayarsan, bu insanları niye bu kadar aldadırsınız? Niye böyle yalan vədlər verirsiniz, xəyallar satırsınız? Nədir, kursunu satacaq, oradan 5-10 manat pul qazanacaq deyə insanların xəyalları ilə oynamayın. O da gedir özündə fantaziya qurur. Baxın, bu real biznesdir. Real biznesdə necə medalın 2 yüzü varsa, burada da medalın 2 yüzü var. Bu qumar deyil. Düzgün məhsulu seçsən belə tuta da bilər, tutmaya da bilər. Yəni biznesdə həmişə risk 50-50-yədir. Tuta da bilər, tutmaya da bilər. Yaxşı gedə də bilər, getməyə də bilər. Force major ola bilər, hansısa bir hadisələr ola bilər. Ki, necə ki oldu keçən, məsəl üçün Trump birdən-birə götürdü 150%'e kadar qaldırdı gömrük vergisini. Yəni mən son qurduğum brendim, öz brendim. Bir il üstündə əziyyət çəkirik. Ora nə bilim 50-60 min dollar pul qoymuşuq. O hələ indi dıngıllayıb başlayıb 1000-2000 dollar ayda pul gətirməyə. Bu işi bu kadar bildiyimiz halda, 15 illik təcrübə olduğu halda 1000 dollarla gəl ayda 3000 qazanarsan. Bu nədir ki be? Bu lotereyadır, yoxsa qumardır. Ya ona görə dostlar, mən əslində fikirləşirəm bu işin profesional kursunu yaratmağı. Belə var, Udemy'də kurslarım var. Bax, öyrənmək istəyən olsa 250'ye kadar YouTube kanalımda pulsuz dərslər var bununla bağlı. Amma belə gəlib kurs almaq üçün ancaq fərdidir. Fərdidə də ki yer yoxdur. İldə cəmi 810 tələbə buraxıram. Belə düşünürəm. Siz nə fikirləşirsiniz? Yəni bunun kursunu yaratsam qrup şəklində, münasib qiymətə qoşula bilərsinizmi? Qoşularsınızmı? Fikriniz mənim üçün önəmlidir. İstər B2B, istər B2C olsun.